Mənsiz neynirsən, həyat necədir? Yazdım həmişə şeirlərdə səni, amma dəyişən heç nə olmadı. Gəl danışım biraz özümdən. 20 ay keçdi, şeirlər yazıldı sevgidən, ayrılıqdan, amma dəyişən heç nə olmadı. Şair diqqətlə yanaş bu sözlərə. Yazırsan özündən 2 dəfə, o qədər şeir yazdım bir vəfasıza. Dəyişən heç nə olmadı amma. Bunlar yalan deyil ki, yalan olan gözlərin idi. Bəs o saxta gülüşün nə üçün idi? Saxta gülüşünə də yazdım şeir, amma o yar heç nəyi bilmir. Sətirlər ağladı mənlə birlikdə, sözləri yazmağa qələm dayana bilmədi. Bəs sənin ürəyin necə dayanır bu sözləri dinləməyə? Bəlkə gələsən geri, dəyişə hər şey, xoşbəxt olaq ikimiz. Əgər dəyişməyəcəksə heç nə, yazdıqlarıma fikir vermə. Bu dərdin içində hələ sənə şeir yazıram. Nələr çəkdiyimi bilsən əgər, soruşarsan nə olub şair sənə. Tək sevgi yox, həyat da sıxır məni. Çarəsi yoxdur elə bil hər şeyin. Bu şair bir dəfə xoşbəxtlik görmədi. Mənası yoxdur elə bil heç nəyin. Niyə bu gündəyəm? Valla öz səhvlərimdir. Heç kimdə günah görmürəm. Mən sevdim bir qəlb sizi. Gecə 2-3 yazıram hələ də. Sözlər bitmir ürəyimdə. Bir dəfə dinləmədi şeirlərimi. Dinləsən əgər bir gün, bunu dinləmə sadəcə. Dinləyərsən sənə aid olan şeirlərimi də. Dinləsən əgər bir gün, bunu dinləmə sadəcə. Dinləyərsən sənə aid olan şeirlərimi də.